Alay alay lay, körpe kuzum alay lay. Lay lay dedim yatarsan, kızıl güle batarsan. Ana öz kanınla yoğurdun beni, ana öz kanınla yoğurdun beni. Sen bana can verdin, terbiye verdin. Heç kimə vəz etməz dünyada səni. Yarpaq tək başım üstə sərdin ana, canım sanana, canım sanana, qurban olum sana. Başımın tacı sal, deyim deməyim. Başımın tacı sal, deyim deməyim. İtirsəm haqqını, içsinəməyim. Şad gündə şadlığım, darda köməyim. Gündüzlər günəşdən payım sanana, canım sanana.